Salam əziz 8-cilər. Coğrafiya dərsində hər birinizi xoş gördük. Ümid edirəm ki, dərslərinizi diqqətlə oxuyur, dərslərinizdən geri qalmırsınız. İndi isə gəlin iqlim və onun yaranması haqqında öyrənək. İqlim dedikdə müəyyən ərazidə meteoroloji elementlərin çoxillik təkrarlanan rejimi nəzərdə tutulur. Dünyanın ayrı-ayrı ərazilərində hava rejimləri müxtəlifdir. Ekvatorial ərazidə il boyu yağıntılı, rütubətli, tropik ərazilərdə il boyu isti və quru, mülayim ərazilərdə fəsillərdən asılı olaraq dəyişən iqlim, qütb ətrafı ərazilərdə isə daim soyuq və şaxtalı iqlim müşahidə olunur. Belə ki, yer səthinin iqlim xüsusiyyətlərinə görə bir-birindən fərqlənir. Gəlin baxaq, iqlim yaradan əsas amillər hansılardır? İqlimin yaranmasında coğrafi enlik mühüm rol oynayır. Çünki coğrafi enlik günəş şüalarının düşmə bucaqlarına görə fərqlənir. Tropik enliklər arasında günəş şüalarının düşmə bucağı maksimuma çatır, yəni 90 dərəcə bucaq altında düşür. Tropiklərdən qütblərə doğru uzaqlaşdıqca günəş şüalarının düşmə bucaqları kiçilir və bu da özünü temperaturun, təzyiqin, hava kütlələrinin, hakim küləklərin paylanmasında göstərir. İqlimə təsir edən digər əsas amildən biri hava axınlarıdır. Havanın şaquli hərəkəti, eləcə də daimi və mövsümü küləklər iqlimin formalaşmasına təsir edir. Yadınızdadırsa, keçən dərs sizinlə daimi və mövsümü küləklər haqqında məlumatlar əldə etmişdik. Hansı ki, daimi və mövsümü küləklər əraziyə daxil olanda yağıntıların yaranmasına səbəb olur, eləcə də mövsümdən asılı olaraq temperaturun yüksəlməsinə və yaxud da alçalmasına səbəb olur. İqlim yaradan əsas amillərdən biri də səth örtüyünə quru sahələri, okean, soyuq və isti okean cərəyanları, düzənliklər, dağlıq ərazilər, buzlaqlar, qar və s. təsir edir. Belə ki, dağın ətəyindən zirvəsinə doğru qalxdıqca temperatur və təzyiq azalır. Bu da dağ ətəyi və zirvələrdə olan fərqlərin yaranmasına səbəb olur. Eləcə də ərazinin quru və yaxud da okean olması. Quru üzərində, okean üzərində hava kütlələri müxtəlifliyi təşkil edir və iqlimin formalaşmasına səbəb olur. Eləcə də soyuq və isti cərəyanlar. Soyuq okean cərəyanları ərazidən keçəndə iqlimi quraqlaşdırır, bəzən səhra yaradır. Məsələn, Peru cərəyanının təsiri ilə Atakama səhrası yaranır, Bengil cərəyanının təsiri ilə Namibya səhrası yaranır. Eləcə də isti okean cərəyanları ərazidən keçəndə əraziyə rütubət gətirir və ərazidə rütubətli meşələrin yaranmasına səbəb olur və səth örtüyünün iqlimə olan təsirini müşahidə edə bilərik. İqlim haqqında məlumatları biz sizlə uşaqlar iqlim xəritələrində görə bilərik. İqlim xəritələrində dünyanın ayrı-ayrı regionlarının temperaturu, təzyiqi, yağıntısının paylanmasını müşahidə edə bilərik. Bilirik ki, iqlim xəritələri izoxətlər vasitəsilə təsvir olunur. Həmən bu gördüyümüz xətlər izoxətlərdir, hansı ki onlar iqlim xəritələrində izotermlər, izobarlar və izogiyetlər şəklində formalaşır. Yadınıza salaq ki, izo dedikdə biz coğrafiyada eyni sözünü başa düşürük. İzoterm, eyni temperatura malik olan əraziləri birləşdirən qapalı əyri xətlərdir. İzobarlar isə eyni təzyiqə malik olan əraziləri birləşdirən qapalı əyri xətlər. İzogiyetlər isə eyni yağıntılı əraziləri birləşdirən xətlərdir. İqlim xəritəsinə bir də nəzər yetirsək, biz burada izotermləri, eləcə də izobar və izogiyetləri görə bilərik. Hansı ki, eyni xüsusiyyətlərə malik olan əraziləri birləşdirən xətlər izoterm, izobar və izogiyetlər adlanır və bunlar iqlim xəritələrində təsvir olunurlar. Bu sxemlərdə isə uşaqlar sizlə iqlim diaqramlarını görə bilərik. İqlim diaqramları müxtəlifdir. Belə ki, hər ərazi üçün, hər zona üçün müəyyən bir iqlim diaqramı formalaşır. İqlim diaqramı nə deməkdir? Biz iqlim diaqramlarına baxaraq nəyi müəyyən edə bilərik? Gəlin onlara nəzər yetirək.
İqlim diaqramlarında bu şəkildə təsvir olunan əyri xətlər uşaqlar temperaturu bildirir. Məsələn, bu qrafikdə görürəm ki, bu iqlim diaqramında temperatur il boyu eynidir. Amma bu iqlim diaqramında yanvar ayında aşağıda göstərilənlər isə aylardır. Yanvar ayında temperatur aşağı, iyun ayında isə temperatur yuxarıdır. Yəni, bu əyri xətlərlə biz temperaturu müəyyən edə bilərik. Ekvatorial ərazilərdə temperaturu göstərən xətlər əsasən düz şəkildə, şimal yarım kürəsində bu şəkildə, cənub yarım kürəsində isə bu şəkildə təsvir olunur. Çünki şimal yarım kürəsində yüksək temperatur iyun ayında, cənub yarım kürəsində isə yüksək temperatur yanvar ayında nəzərə çarpır. Bu diaqramlar isə, sxemlərdə verilən bu diaqramlar isə yağıntıların göstəricisidir. Məsələn, bu diaqrama nəzər yetirsək, hansı ki bu sizə dərslikdə də verilir, Singapur, hansı ki burada görürük ki, yağıntının miqdarı il boyu bərabər paylanıb. Çünki bu diaqram ekvatorial əraziyə xas olan diaqramdır və bu diaqramda yağıntıların aylar üzrə paylanmasında elə böyük fərqlər nəzərə çarpmır və ekvatorial ərazinin yağıntı diaqramı bu şəkildə formalaşır. Şimal yarım kürəsinin təsvir edildiyi diaqramlarda isə yağıntıların miqdarı yay və qış aylarından asılı olaraq dəyişir. Məsələn, Lənkəranın təsvir edildiyi bu diaqramda biz yağıntının miqdarında fəsillər üzrə fərqlərin olduğunu görə bilərik. Yəni, uşaqlar, iqlim diaqramlarını nəzərdən keçirməklə biz ərazilərin temperaturunu, yağıntısını, hansı fəsillərdə çox, hansı fəsildə az yağıntı alınmasını, aylar üzrə dəyişməsini görə bilərik. Əziz 8-cilər, indi isə gəlin, bölmənin sonunda verilən ümumiləşdirici tapşırıqları birlikdə yerinə yetirək. Yağıntıların paylanmasına təsir göstərən amilləri müəyyən edin. Okean cərəyanları, suxurların mənşəyi, ərazinin mütləq hündürlüyü, atmosfer təzyiqi sahələri, çayların bol sulu olması, meşələrin geniş sahə tutması. Bilirik ki, suxurların mənşəyi yağıntının miqdarına təsir göstərmir. Demək ki, iki olan variantları silməliyəm. Və məndə 1, 3, 4 və 3, 4, 5 variantları qalır. Çayların bol sulu olması yağıntının paylanmasına təsir göstərmir. Çünki yağıntının təsirindən çaylar bol sulu olur. Odur ki, doğru cavab okean cərəyanları, ərazinin mütləq hündürlüyü və atmosfer təzyiq sahələri. Bunlar yağıntının paylanmasına təsir göstərir. Demək ki, düzgün cavab C variantı olacaq. İkinci test tapşırığım. İqlim diaqramına aid olan əlamətləri müəyyən edin. İqlim diaqramına nəzər yetirsək, görərik ki, bu iqlim diaqramında yağıntının miqdarı kəskin şəkildə azdır. Demək ki, bu xətt temperaturun, bu diaqramlar isə iqlimin göstəricisidir. Və biz diaqrama baxıb görürük ki, iqlim diaqramında yağıntının miqdarı az təsvir olunub. Demək ki, bu ərazi isti bir ərazi üçün nəzərdə tutulan iqlim diaqramıdır. İqlim diaqramına baxaraq, tropik hava kütləsinin hakim olduğunu deyə bilərik. Çünki ərazi istidir, yağıntının miqdarı azdır. Və tropik hava kütlələrinin hakim olduğu ərazilərdə səhralar səciyyəvi olacaq. Demək ki, bu iqlim diaqramında tropik hava kütlələri hakim olacaq, səhralar səciyyəvi olacaq və temperatur xətti 30 dərəcəni keçdiyinə görə İyulda orta temperatur 30 dərəcədən yuxarı olacaq. Nəzərə alaq ki, bu hissədə verilənlər ayların baş hərfidir və iyun ayında biz temperaturun 30 dərəcədən qismən yuxarı qalxdığını görə bilərik. Bu iqlim diaqramı üçün düzgün cavab A, C, Y variantları hesab edilir. Tapşırıqları siz də kitabdan izləyə bilərsiniz. Musun küləklərinin təsiri altında olan əraziləri müəyyən edin. Əvvəlcə yadımıza salaq ki, mussonlar dedikdə mövsümü küləklər nəzərdə tutulur. Mövsümü küləklər
Yay və qış mussonları olmaqla iki əsas qrupa bölünür. Mussonların müşahidə edildiyi ərazilərə isə Cənub-Şərqi Asiya, Cənubi Asiya və Şərqi Asiya aid edilir. Demək ki, bu test tapşırığında 3, 5 və 6 variantları düzgün hesab ediləcək. İndi isə gəlin növbəti tapşırığa nəzər yetirək. Daimi küləklərin adları düzgün verilən sıranı müəyyən edin. Yadınıza salaq ki, daimi küləklər endiklərin yüksək və alçaq təzyiqlərindən yaranan küləklər idi. Belə ki, tropiklərin yüksək təzyiqindən ekvatorun alçaq təzyiqinə hərəkət edən küləklər, passatlar, tropikin yüksəyindən mülayimin alçağına hava axınlarının hərəkəti qərb küləklərinin, qütb ətrafı ərazilərdə formalaşan küləklər isə şimalda şimal-şərq, cənubda isə cənub-şərq küləklərini yaradırdı. Demək ki, bu test tapşırığında doğru cavab passatlar qərb küləkləri, şimal-şərq küləkləri olacaq. A variantında xəzri yerli küləkdir, o daimi küləyə aid deyil. B variantında mussonlar mövsümü küləklərdir, onlar da daimi küləklərə aid deyil. Eləcə də gilavar, Azərbaycanda müşahidə olunan yerli küləkdir, bunu da daimi küləyə aid etmirik. C variantında yenə həmçinin xəzrini, tayfunları daimi küləklərə aid etmirik və beləliklə düzgün cavab Y cavabı hesab olunacaq. Yəni, daimi küləklər passatlar, qərb küləkləri və şimal-şərq küləkləri hesab edilir. Ümumiləşdirici tapşırığın növbəti tapşırığı Azərbaycanın iqlim xəritəsindən istifadə edərək kontur xəritədə 200-400 mm, 600-1000 mm yağıntı düşən məntəqələri qeyd edin və verilən yağıntıların miqdarına əsasən ərazilərdən izogiyyətlər keçirin. Siz bunu evdə kontur xəritə üzərində işləyə bilərsiniz. Belə ki, bizdən 200-400 mm yağıntı olan ərazini istəyir, hansı ki bu əraziyə, bu iqlim və göstəricilərinə əsasən 200-400 mm yağıntı düşən əraziyə Kür Araz ovalığını, Samur Dəvəçi ovalığını misal çəkə bilərik. Eləcə də bizdən 600 və 1000 mm yağıntının düşdüyü əraziləri soruşur. 600-1000 mm yağıntı Böyük Qafqazın cənub ətəklərinə, eləcə də Kiçik Qafqaz dağlarına düşür. Siz bu xəritədən istifadə edərək kontur xəritə üzərində verilənləri çəkin və izogiyyətləri təsvir edin. İzogiyyət dedikdə eyni yağıntılı əraziləri birləşdirən əyri xətlər nəzərdə tutulur. İndi isə gəlin növbəti suala nəzər yetirək. Havanın şaquli axınlarının hansı enliklərə uyğun gəldiyini müəyyən edin. Bu hava axınları yağıntıların paylanmasına necə təsir göstərir? Belə ki, uşaqlar, bu sxemədə nəzər yetirsək, eləcə də yadımıza salsaq, ekvatorial ərazilərdə qalxan hava, tropikdə inən hava, mülayimdə qalxan hava, qütb ətrafı ərazilərdə inən hava axınları hakimdir. Və biz bilməliyik ki, qalxan hava yağıntının yaranmasına səbəb olur, əraziyə yağıntı çox düşür, inən hava axınlarında isə yağıntının miqdarı az olur. Və bu göstəricilərə görə enliklər üzərində yağıntının miqdarını müəyyən edə bilərik. Ümumiləşdirici tapşırığın növbəti sualı Azərbaycanda hava şəraitinin dəyişməsinə təsir göstərən hava kütlələrini müəyyən edin. Keçən dərslərdə sizlə Azərbaycana təsir göstərən hava kütlələrini öyrənmişdik. Ölkəmiz subtropik iqlim qurşağında yerləşir. Ölkəmizə şimaldan mülayim hava kütlələri, arktik hava kütlələri, cənubdan tropiklər, cənub siklonları, Xəzər dənizinin üzərindən isə Orta Asiya hava kütlələri təsir göstərir. Bu test tapşırığında düzgün cavab mülayim dəniz hava kütlələri, tropik hava kütlələri və mülayim kontinental hava kütlələri olacaq. Ekvatorial hava kütlələri Azərbaycana, ölkəmizə təsir göstərmir. Eləcə də tropik siklonlar, tayfunlar və tornadolar da ölkəmizə təsir göstərmir. Bu test tapşırığının düzgün cavabı 1, 3, 5 variantları hesab edilir. Ümumiləşdirici tapşırığın növbəti sualı. Verilən iqlim diaqramının Azərbaycanın hansı məntəqəsinə uyğun olduğunu müəyyən edin. Verilən iqlim diaqramına nəzər yetiririk. Görürük ki, temperatur bildirən xəttə temperatur mənfi enməyib
və orta temperatur 14 dərəcə. Yağıntının miqdarı isə 1400 mm qeyd olunub. Və bu iqlim diaqramına yağıntıların çox olduğu əraziyə verilən şəhərlərdən ən çox yağıntı hansından düşür uşaqlar? Əvvəlki dərslərdə bunu sizdən öyrənmişdik. Ölkəmizdə 1400 mm-ə yaxın yağıntı Talış dağlarının ətəklərinə düşür. Demək ki, bu test cavabının düzgün variantı Lənkəran olacaq. Əziz şagirdlər, indi isə gəlin, ümumiləşdirici tapşırığın sonuncu tapşırığına nəzər yetirək. Azərbaycanın iqlim xəritəsinə əsasən, Bakı şəhərində iqlim göstəricilərinə aid olan əlamətləri müəyyən edin. Səhifə 96-da sizə Azərbaycanın iqlim xəritəsi verilib. Azərbaycanın iqlim xəritəsinə baxmaqla siz Bakı şəhərinə təsir göstərən hava kütlələrini eləcə də temperaturu müəyyən edə bilərsiniz. Səhifə 96-dan istifadə etməklə bu test tapşırığını tamamlaya bilərik. Belə ki, Bakı şəhərinə şimal istiqamətindən əsən küləklər üstünlük təşkil edir. Bəli, Bakı şəhərinə şimaldan əsən xəzri küləyi təsir göstərir. Demək ki, birinci cavab doğru cavab hesab olunacaq. Xəzər dənizindən əsən küləklər bol yağıntı gətirir. Xəzər dənizi üzərindən Orta Asiya hava kütlələri daxil olur ki, onlar kontinental hava kütləsidir və yağıntı gətirmir. İl ərzində 150-200 mm yağıntı düşür. Xəritəyə nəzər yetirsək görərik ki, Azərbaycanda ən az yağıntı düşən ərazilərdən biri də Abşeron yarımadası və Abşeron yarımadası yaxınlığında ən az yağıntını alan Buta məntəqəsidir. Və iqlim diaqramına əsasən Bakı şəhərinə də yağıntının miqdarı 150-200 mm düşəcək. Cənubdan əsən küləklər soyuq və quru hava gətirir. Cənubdan Azərbaycana gilavar daxil olur ki, o da soyuqluq yox, əksinə isti və quraq iqlim şəraiti yaradır. Demək ki, dördüncü cavab düzgün hesab edilmir. Havanın mütləq maksimum temperaturu 40 dərəcəyə çatır. Bir var uşaqlar orta temperatur, bir də var maksimum temperatur. Bakı şəhəri ərazisində havanın temperaturu 40 dərəcəyə çatan vaxtlar var. Odur ki, 5-ci cavab da düzgün hesab edilir. Bu test tapşırığında 1, 3 və 5 cavablarını doğru hesab edirik. Əziz şagirdlər, evdə qalsaz da dərslərinizdən geri qalmayın. Özünüzə yaxşı baxın, sağlamlığınızın qeydinə qalın. Sağ olun, gələn dərs görüşərik.